Birinci sualda deyirik ki, sualımız budur ki, neçə yüzlük var? Əziz şagirdlər, yüzlük deyən kimi ən qısaca olaraq yüzün sonunda 2 dənə 0 olduğuna görə həmin vermiş ədədin sonundan 2 dənə 0, 2 dənəsini silirik. Yerdə hansı ədədimiz qaldı? 2003. Cavab oldu 2003'dür. Əgər bizdən desəydi, neçə onluq var, sonundan bir dənəsini çıxardacağıq. Neçə dənə minlik var desə, sonundan 3 dənəsini silmək lazımdır. İkincidə, ona bölmə zamanı mümkün qalıqların cəmini tapın. Əziz şagirdlər, qalıqı bölmədə demişdik ki, həmişə burada qalıq kiçik olmalıdır. Yəni, ondan kiçik olmalıdır. Ondan kiçiksə, ondan kiçik ədədlərimiz hansıdır? 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9'dur. Bəs, bunların nəyini soruşur? Cəmini soruşur. Bu cəmini tapmaq üçün də qısaca olaraq birinci ilə sonuncu toplanır, birinci ilə sonuncu toplanır və 2'yə bölünür və sayına vurulur. Burada da 1 ilə 9'u topladıq 10, 12'yə böldük 5, 5'i də 9'a vurduq, 45'ə bərabərdir. Demək ki, bu ədədlərin cəmi neçədir? 45'dir. Növbəti suala baxaq. Növbəti sual 3-cü sualdır. 3-cü sualda, əziz şagirdlər, 3 ardıcıl cüt ədədin cəmi. Cütdir. 3 dənə dediyimizə görə 3 dənə ardıcıl cüt ədəddir. Onda birinci biz işarə edirik 2n-lə, o birisini işarə edirik 2n plus 2-lə, o birisini işarə edirik 2n plus 4-lə. Əziz şagirdlər, bunu toplasaq bəs necə eləcəkdir ki, 6n plus 6 elədi. Bərabərdir. Cəmi neçə verilmişdir ki? 48'dir. Onda belə çıxır ki, 6n bərabərdir neçəyə? 42'dir. Bəs n'imiz neçəyə bərabərdir ki? 7'dir. Bizə nəyə soruşur ki? Kiçiyi. Kiçiyi deyilirsə, onda burada birincidə 2n'in yerinə, n'in yerinə 7 yazsaq elə kiçiyini tapa bilərik. Cavabımız neçəyə bərabərdir? 14'dür. Dördüncü sualda ən kiçik natural ədəddə, ən kiçik natural ədədimiz neçədən başlayır? 1'dən başlayır. Bunu qısaca olaraq da deyə bilərik. Növbəti 5-ci suala baxaq. 5-ci sualda bölən 10'dur. Qismət 13'dür. Qalıqda 8'dir. Bölün nəni tapın? Bölünəni tapmaq üçün yadımıza saxla. Böləni qismətə vururam və üzərinə qalğı gəlirəm. Bu qayda olaraqdır. Yadımızda onu saxlayaq. Bu da cavabımız neçə elədi? 138'dir. Doğru cavabımız C'dir. 6-cı sualda 3 ardıcıl tək ədədin ən böyüyüdür. Ən böyüyü 2 plus 3'dür. Ən böyüyü budursa, biz bundan geri sayılmayıq. Ardıcıl tək ədəddirsə, bunlar arasındakı fərq 2 olmalıdır həmişə. Ardıcıl tək ədədlərdə. 2 çıxsaq, 2n plus 1 elədi. 2'ni çıxsaq, 2n minus 1 elədi. Bunların nəyini soruşur? Cəmini. Onda neçədən n eləcək? 6n, 1 ilə mənfi 1 gedərdi. 6n plus neçə elədi? 3'dür. Doğru cavabımız D bəndinə bərabərdir. Növbəti 7-ci suala baxaq. Burada maraqlı suallarımızdandır. A cütdür. Yəni A cütdürsə A-nın yerinə 2 yazaq. B təkdir. Onda B-nin yerinə isə 1 yazırıq. Əla, əsən. Deyir aşağıdakılardan hansı təkdir? Təkdirsə biz tək axtarmalıyıq. A bəndinə baxıram. 3A. A-nı 2 yazmışdıq. 3 dəfə 2'miz 6. Bu cüt elədir. Bizə lazım deyil. B'miz 1'dir. 4B'dir. B'ni yerinə 1 yazsam, bu yerə isə 4 elədir. Bu da cütdür. Bizə lazım deyil. Bizə tək lazımdır. C bəndinə yazıram. A 2A üstə ilə B'dir. A-nı yerinə 2 yazsaydım, 2 dəfə 2, 4, 4 üstə də B'ni gəlsəydim, 1'i gəlsəydim, 5 elərdi. Demək, tək tapdım biz. 2A üstə gələk B'dir. 8-ci sualda hesablama sualıdır. Maraqlı sualdır. Yəni hesablamadan çox istifadə edilir. 400'ü bölürəm. İlk öncə mötəzənin daxilini həll edək. 25'dən 75'i çıxsam, biz bilirik ki, bu 50'yə bərabərdir. Çıxaq, 200 bölək, 13'dən də 33'ü çıxsam, mənfi 20'yə bərabərdir. Yaxşı əziz şagirdlər, keçək birinci buranı həll edək. 400'ü mənfi 50'yə bölsəm, mənfi 8'dir. 200'ü mənfi 20'yə böləndə mənfi 10 edir. Burada da mənfi elədiyinə görə də müsbət 10 yazıram. Mənfi 8-lə də müsbət 10'u toplasam 2'yə bərabərdir. Yəni əks işarələri olduqda böyükdən kiçik çıxılır. Modulca işarəsi böyük olan işarəsi yazılır. Doğru cavabımız neçədir? 2'dir.
Keçən növbəti sual 9-cu suala. 9-cu sualda ilk 15 tək ədəddə neçə saydır? İlk 15 dənə tək ədəd yazaq. 1, 3, 5, 7, 9, 11, 13, 15, 17, 19, 21, 23, 25, 27, 29'da. Yani neçə dənədir? 1-2-15 tək ədəddir. Yaxşı, buradan tək ədədləri deyəndən sonra biz burada bizə şərt verir ki, sadələri seçin. Sadələr hansıdır? 3, 5, 7, 11, 13, 17, 19, 23, 27'dir. Digərləri mürəkkəb ədəddir. Sadəcə burada 1'i çıxmaq şərti ilə bir nə sadə, nə də mürəkkəbdir. Onu çıxartdıq. Baxın ki, sayı nə qədər elədi? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Sayda neçə dənədir? 9'a bərabərdir. Əziz şagirdlər, 10-cu suala baxaq. Bu tip misallardan da çox vaxt istifadə olunur. 3 ardıcıl natural ədəd deyilir. 3 ardıcıl natural ədəd dediyinə görə birinciyə n yazaq. İkinciyə n plus 1 yazaq. Üçüncüyə n plus 2 yazaq. Bunların cəmi neçəyə bərabərdir? 72'dir. Neçə n ilədir? 3n plus 3 bərabərdir 72'dirsə, onda 3n'imiz 69'dur. Bəs n'imiz neçəyə bərabərdir? 23'dür. Doğru cavabımız 23'dür. Yaxşı, 11-ci suala baxırıq. 11-ci sualda maraqlı sualdır və bundan da çox vaxt istifadə olunur. Fərqli suallardandır. Deyir ki, AB 21'dir, BC 18'dir. A plus B cəminin ən böyük qiymətini. Bu cəmdən böyükləməsi üçün A-ya da, B-yə də, C-yə daha çox böyük ədəd yazsam, onda bu cəm böyük olacaq. Ancaq oraya yazdığım həmin o ədədlər bu verilən şərti deməlidir. Yəni anam A-nı B-yə vuranda 21 eləməlidir, B-ni C-yə vuranda 18 eləməlidir. Bunu deməlidir. İndi bir öncə burada baxıram, fikir verirəm ki, B-lər ortaqdır. İlk öncə mən deyirəm ki, B-miz 1'dir. B-miz 1'dirsə, onda A-mız 21'dir. Onda bəs C-miz neçə bərabərdir? 18'dir. Keçək ikinciyə. Deyirəm ki, B-miz 2 olmazdır. 2 olsaydı, belə deyim də, bubisində 2 olsaydı, C-miz 9 olar. Və bubisində 2 olsaydı, 2 hansından sonra ədədə vursam 21 alınır? Bu da olmaz. Ancaq B-yə mən 3 yazsaydım, B-yə 3 yazsaydım, A-mız 7 elərdi. Onda C-mizdə 6 elərdir. Digər halda mümkün deyil. Yəni bu natural ədədlərə görə. Onda biz burada ilk öncə bunları toplasam 40 elədi. Bizə də ən böyüyünü soruşur. Bunları da ancaq toplasam 16 elədi. Bizə də ən böyük dediyinə görə cavabımız D bəndinə bərabərdir. Əziz şagirdlər, indi 12-ci suala baxaq. 2 ardıcıl cüt ədəddir. Demək birinci 2n'dir. O birisi 2n plus 2'dir. Bu cəmimiz neçəyə bərabərdir? 66. Onda belə çıxır ki, 4n bərabərdir 64'dür. N də bərabərdir. Neçəyə bərabərdir? 64'ü 4'ə bölürəm. Neçələdir? 16'dır. Bəs bu 16'dırsa biz ən böyüyünü tapması üçün burada gördüyünüz fikir verirsiniz. Gəlin belə eləyək. Birinci 2n'dir. 2'yə vursam neçə elədir ki? 32. 32'dən sonra gələn cüt ədədimiz neçədir? 34'dür. Doğru cavabımız B bəndinə bərabərdir. Növbəti sualımız 13-cü sualdır. 13-cü suala baxaq. Ədədlərdən neçəsi təkdir? Tək deyirdi ki, sonunda əgər 1, 3, 5, 7, 9 varsa, bunlar təkdir. Baxaq. 15, 63, 303, 399. Sayı nə qədər oldu ki? 4 dənə doğru cavabımızdır. 150 ədədinin sadə bölənlərinin cəmini tapın. Biz əvvəlcə gəlin biz 150-ni sadə vurğa ayıraq. 2, 75, 3, 25, 5, 5, 5, 1'dir. Sadə bölənlərin cəmi. Bunun da sadə bölənləri biri 2'dir, biri 3'dür, biri də 5'dir. Buna başqamın sadə böləni yoxdur. Buna görə də bunların da cəmi 10'a bərabərdir. Doğru cavab A bəndidir.
Keçən növbəti sualımız burada 15-ci sualdır. 15-ci sualda 3 ardıcıl ədədin cəmi 54-dür. Yəni birinci n-dirsə, o birisinə nə yazıram ki? n plus 1. Bəs o birisinə neçə yazıram? n plus 2-dir. Bunların cəmi neçəyə bərabərdir? 54-dür. Bəs 54 isə burada neçə elədir ki? 3n plus 3 bərabərdir 50 1'ə, onda 3n, yox, 54 yazaq birinci, 54-dən 3'ü çıxarıq, neçə elədir? 51'dir. Onda n'imiz neçəyə bərabərdir? 17'dir. Demək, biri 17'dir, biri 18'dir, biri isə 19'dur. Bizə də nə lazım idi ki orada? Kiçiyi ilə böyüyünün hasilini sor. 17'yi də 19'a vuraraq cavabımız neçədir? 323'ə bərabərdir. Bununla da əziz şagirdlər, naturi ədədlər mövzusuna aid olan testlərin izahını verdik.